Ukrayna Silahlı Qüvvələrinin Böyük Knyaz Roman adına 14-cü mexanikləşdirilmiş briqadasının əsgərləri Rus işğalçılarını necə məhv etdiklərini nümayiş etdiriblər. Hücumun görüntüləri briqadanın sosial şəbəkədəki səhifələrində yerləşdirilib. Bu bazar gününü nisbətən sakit keçirmək istəyirdik, ancaq imkan vermədilər. Düşmən özü hücum etdi və layiq olduğu cavabı aldı. Biz qalib gələcəyik. Briqada əsgərləri videonun şərhində belə yazıblar.